Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Saratov vilayətinin İngils şəhərində fövqəladə hadisə baş verib. Rusiya mətbuatına istinadən bildirir ki, strateji aerodromda partlayış səsi eşidilib. Partlayışa səbəb pilotsuz uçuş aparatı olub. Qeyd edək ki, hərbi aerodromda 95 strateji bombardmançı təyyarələr yerləşir. Ən azı 2 təyyarənin zədələndiyi bildirilir. Yerli vaxtla səhər saat 6 radələrində partlayışa bənzər səsin gəldiyi iddia edilir. Yerli sakinlər partlayışın çox güclü olduğunu və təkcə İngilisdə deyil, Saratovda da eşidildiyini bildirirlər. Rusiya mətbuatının məlumatına görə, nəticədə 2 təyyarə zədələnib, 2 nəfər isə yaralanıb. Xatırladaq ki, bundan əvvəl ki, Rusiyanın Tu-95 strateji bombardmançı təyyarələrini İngils aerodromuna çəkdiyi barədə məlumat yayılıb.